Bir neçə müddətdir ki, Azərbaycanda hakim qarşısına çıxarılan iki erməni hərbçi də bir vaxtlar təxribatları ilə öz ölkələrində ad qazanmış medallarla təltif edilmişdilər. Amma indi ədalət qarşısında cavab verirlər. Hətta bugün onlardan biri Azərbaycandan, Azərbaycan xalqından elədiklərinə görə üzr istəyib. Yasamal rayon məhkəməsində 1-ci Qarabağ müharibəsi zamanı əsir götürülmüş azərbaycanlılara qarşı amansız işgəncələr verməkdə ittiham olunan erməni hərbçilər Mkrtıçyan Lyudvik Mkrtıçoviç və Xosrovyan Alyosha Aramaisoviçin cinayət işi üzrə məhkəmənin növbəti iclası keçirilib. Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrliyi ilə baş tutan prosesdə təqsirləndirilən Lyudvik Mkrtıçyan suallara cavab verib. Xaricdə yaşayan ermənilərin maliyyələşdirdiyi təşkilatın xətti ilə könüllü olaraq aprel işlərinə qatıldığını deyən Lyudvik Mkrtıçyan 2020-ci ilin oktyabrında tanımadığı adamlarla birlikdə Hadrut'a gəldiyini, burada müdafiəyə qoşulduğunu bildirib. O, hakimin suallarına cavab olaraq deyib ki, döyüşlərdə iştirakına görə 5 medalla təltif edilib. Lyudvik Mkrtıçyan sonda elədiklərinə görə Azərbaycan xalqından üzr istəyib. Biz geri çəkilirdik, meşələrdə gizlənirdik. Komandirimiz yoxa çıxdı. Onun hara getdiyini bilmədim. Orada 120 əskər vardı. Biz meşəli ərazidə gizləndik. Bu zaman iki tərəfli istiqamətdən atışma başladı. Biz quyu kimi yerdə dayandıq. Hava qaralandan sonra dağ istiqamətində getməyə başladıq. Səhər Azərbaycan ordusu tərəfindən əsir götürüldüm. Prosesdə Alyosha Xosrovyan da prokurorun suallarına cavab olaraq deyib ki, 1-ci Qarabağ müharibəsində iki ölkə arasında sərhəddə olub. Həmin vaxt mən mülki şəxs kimi orada iştirak etmişəm. Az yaşlı uşağım var idi. Pul qazanmaq məqsədi ilə döyüşlərə getmişəm. Azərbaycan xalqından, hamıdan üzr istəyirəm. Təqsirləndirilən şəxslərin yalan danışdığını deyən zərər çəkmiş Famil Əliyev isə bildirib ki, Lyudvik Mkrtıçyan və Alyosha Xosrovyan müharibə bitəndən sonra da erməni hərbi birləşməsinin tərkibində olub və azərbaycanlı əsirlərə işgəncələr verib. Bunlara fədail deyirlər, fədail. Bunlar güclü döyüşçülər, güya təlim keçmişlər ki, əsas döyüşlərində iştirak edirlər. Özə bunlar deyil ki, may ayından sonra may ayında çıxı gelmişəm, orada olmamışam. Mayda axırıncı döyüşdə ateşkəs vaxtında. Ermənilərdə itki çox oldu. Bunların meyitlərini Şuşa həbsxanasına gətirmişdir, 3-4 tanəsi uzatmışlar orada, tabutun içində. Bunlar bu da gəlmişdir orada. Bunlar gəldi, bizim möhkəm döyüklər bunlar. Çünki itki çox vermişlər, deyəndə ki, daha nəyi var döyüklər? 15-ci ildə Mart ayının 21-i günü mənim gözümü çıxarılanda Lyoşa'nın doğru ikisi de türmədə oldu. Onlar ki, qarikin göstərişində mən bağlayıblar türmədə şübhəsi. Necə olacaq ki, bunlar orada olmaz? Prosesdə sənədlərin tədqiqi məsələsi keçid edilib. Məhkəmə prosesi iyulun 14-də davam edəcək. Qeyd edək ki, təqsirləndirilən şəxsləri Azərbaycan ərazilərində kəşfiyyat xarakterli hərəkətlər apararkən ötən ilin oktyabrında Azərbaycan Silahlı Qüvvələrinin hərbi qulluqçuları ələ keçirib. Hər iki şəxsin azərbaycanlılara qarşı amansız rəftar edərək onlara işgəncələr verməsi, onlarla qəddar və qeyri-insani rəftar etməsi müəyyən edilib.